Tanınmış aparıcı Hacı Nuran Hüseynov səhhəti barədə danışıb. Bu barədə Oxaza açıqlama verən aparıcı səhhətinin pisləşdiyini bildirib. Ötən həftələrdə xəstəliyim ağırlaşmışdı. Kəskin ağrılarım var idi. Almanya'da müalicə aldım. Yavaş-yavaş sağalmağa çalışıram. Lakin ağrılarım hələ də var. Dərmanlar qəbul edirəm. Nuran Hüseynov xəstəliyinin ağırlaşmasının səbəbini vaxtında müalicələrə getməməsi ilə əlaqələndirib. Bəlkə yenidən getdim. Pandemiya vaxtı gedə bilmədim deyə xəstəliyim irəlilədi. Lakin orada qala bilmirəm. Özümü çox pis hiss edirəm. Özümü stresdən qorumalıyam.